Hər vaxtınız xeyir olsun. Necəsiz? Eee, <laughs> hər vaxtınız xeyir olsun xanımlar və cənablar. Eee, biz niyə həmişə ilk olaraq xanımlar deyirik? Niyə demirik ki, cənablar və xanımlar? Çünki xanım, e, xanımlar e, incə məxluqlardır. Biz onlara təkcə məxluq desək, demə olar ki, qəbaət işlətmiş olarıq. Belə bil yəni bu söz bir incə sözün atıblar onların qarşısına. Yəni bunlara deyməsin incə məxluqlar. İncə-incə sözünü də deyə-deyə onlara öz incə olaraq öz neqativ fikirlərini bizim üzərimizə yürüdümək istəyirlər. Mən belə bir şey danışmaq istəyirəm. E Bizim biz kişilərdə onların ən nifrət etdiyi xüsusiyyət odur ki, bizim futbola baxmağımız. Həqiqətən də biz futbola baxanda onlar üçün elə bil dünya sönür. Yəni 1.90 dəqiqəli artırılmalar falan hesablamıram. Elə bilirsən ki, yəni ilk yəni 90 dəqiqəni sən ona yox, yəni o sənə, yəni həsr etməlidir. Belə bir şey çıxır ortaya. Nə e, belə deyim, futbolu e, gəldiyində isə Onların hesablandı. Və o olmaz, iç nə vaxt olmalı? İç dəfəli çıxıram həqiqətən. Özüm də istəmirsinizsə qeydəbə baxa bilərsən. Evin bayaq mənə burdan pıçıldayır ki, bir dənə zarafat eləsən, götürəcəm onu. A, onu. A, onu elə də, onu elə. Gəl onla bir dənə. Elədiyini elədirsən. Yox, elə yox. yox. Elə aydındır. Elə aydındır. O əsər çıxdı. İncə məxluq. Bəli. Keçəli burdur, davam elə. Sən çox təəccüblə, qardaşlıqsa? Ya, özüm özel bir sektör işliyorum, yani adını seçmesi Adını olur. Yani özel şirket olduğu için yakin ki hoşlanma gelmez diye. Yani özüm <laughs> de Rahat ol, şey. devam elə. Uğurlar sana. <laughs> o, sağ olun. Yani onların fikrinde hırda bir şey var. Hırda değil, onlar için hırda olabilir. Ee, bizimse böyle bir şeydi. Ya yani, onların fikrinde odur ki, 11 nefer bir topun dalıyıza kaçır. Ee, benim danıştığım bir kız vardı. Yəni onu eyni ilə bu e, söhbəti mən eləyirdim ki, 11 nəfər bir topun dalıca qaçır. Sən hiç mənim arxamcı bu qədər qaçmamısan. <laughs> Yə yəni, mən ona qayıdıb deyə bilmirəm ki, yəni onlar topun dalıca qaçırlar. Mən səni danca niyə bu qədər axı çox qaçmalıyam? <laughs>